Salam değerli izleyiciler. Kadrlarda gördüğümüz bu mekan kafe adı altında pərdələnərək əxlaqsızlık yuvası kimi fəaliyyət göstərir. Məlumat üçün bildirək ki, sözü gedən obyektin nə rəsmi sənədi, nə də ki icarə müqaviləsi var. O cümlədən kafedə çalışan şəxslərin də əmək müqavilələri yoxdur. Amma nədənsə bu qanunsuz fəaliyyət göstərən kafenin sahibi Rövşən Şahverdiyevə gözün üstə qaşın var deyən yoxdur. Kadrlarda gördüyümüz yüngül həyat tərzi sürən bu dırnaqarası xanım da gənclərə 15 manada görüşdüyünü bildirir. 15 manada həyat üstü. Qeyd edək ki, Rövşən Şahverdiyev bu çirkin və qanunsuz əməlləri ilə milli mənəvi əxlaqımızı tapdaq altına atır və gələcək nəsillərimizi məhvə sürükləyir. Ona da qeyd edək ki, Rövşən Şahverdiyev iş icraçısı vəzifəsində çalışır, qardaşı Kürdoğlu isə Şirvan şəhər bələdiyyə sədridir. Kolada bizimdir, çayda, kofidir. Ne zamandır? Size ona göre değilim. Size sarım kofi, kola verin. Olur, pis olmaz. Pis olmaz herhalde. Bitirik verirsen ha, yoksa? Ne varsın, görüşürsen yoksa? Neyse? 15 mi? 15 mi? Yer yurt var yoksa? Yer var yoksa? Çalış. Çölde. Ümid edirik ki, təqdim etdiyimiz bu faktlara Sabirabad rayon polis şöbəsi biganə qalmayacaq və qanuna müvafiq tədbirlər görəcək. Qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq.